40 dəqiqə, 1 saat ərzində öz yanında fırlayır, axırda sənə məsəl üçün 5 manat verəcəyi halda çıxardır 3 manat verir. Orada deyir ki, özümə şot qoymamsan ki, benzin işlətmirsən ki, sən insan əziyyəti artıq heç bir şeydir. Basma bazarına saat 5'de, 6'ın yarısı işe geldi. Yani ona kabak da gelme imkanı var. Ancak ben mesafe uzaklığı olduğuna göre o vaxtlar geldi. Akşam 10-11'in yarısı geldim. 2015'ten buradayım. Kur'an'ın dostu. Herkes beni tanıyırlar. Tüm hamısı, uşaqlar beni tanıyır. Kur'an'ın dostu. Her bir işte çetinliği var. İşin çetinlikleri budur ki, kardeş. İşdiysen pehlere kıymet veren yoktur. Pehlere çok aşağı tuturlar. Fəhlər belə deyək də, fəhlərə üstdən aşağı baxırlar. Yəni fəhləri lap açılmış vəziyyətdə görürlər. İşim olsun gəldim bu işlə bilərəm. Məcbur olan axırıncı yoldur da bu. Məcbur olan bununla ailəmi saxlamaq üçün. Amma vəziyyət. Yükü qoyursan, aparırsan deyib yaxın yerə gedək. Aparır uzağa, deyirsən ki, ben əziyyət çəkmişəm, qıçalarım ağrıyım, mənim haqqım bu, deyir yox hala. Bir manat verir ki, hala xoş getdi. Hələ qarşısa beyləx sözlər edir. Və yaxud da elə olur ki, işin görmüsən, qutarmısan, bağışda edir, benzin vurmaya pulum qalmıyor, valla sənə 2 manat verir. Yəni, mənim haqqımı kəsib, maşının düşünür. Azarlığa verməyə pul var, amma hambala verməyə pul yoxdur. Elə müştəri də var ki, işləyirsən, ya sənin sadəliyindən, ya sənin zəhmət keçdiyindən istifadə edib, bəli, girirlər haqqıva. Klinikdir, gəlmə azən gelirlər, nömrəm də, telefonum da budur. Bu telefonum da, bu telefonuma da zən gelirlər, deyirlər ki, ayımın gəl. Gəlirəm, nə verirlər? Allah bərəkətdir, manat da olsun, qəpik da olsun, şükür deyirəm, bugün bizə şükür deyirəm. And olsun Allaha deyirəm, bugün şükürlər olsun. Ac döyük, süz döyük, çöldə döyük, bugün bizə şükür deyirəm. Neçə dəfələrlə olub ki, tanımadığım insanlar qurbanlıq əti də gətirib pay veriblər. Elə olub ki, yolda görüb maşınla saxlayırlar, 1 manat biri verir, 5 manat biri verir, deyir, Allah apar, evə çörək alır. Yana yazdıqlar gəlir bir sözlə, kömək üçün. İşləməyə heç bir imkan yoxdur, qazanca yadı ilə bilmirik. Apardığımız pul öz təmiratımızı ödəmir. Gündəlik 8 manat da olur, 10 manat da olur, elə olur 12 manat da olur. Gündəlik təbii elə də 20 manat, 25 manat belə pul qazanacaq. Çox verəndə olur, az verəndə olur, klientə baxır da. 15-20 manat arasında dəyişir. Yəni o da ki, kimin müştərisi var, işləyə bilir, kimin müştərisi yoxdur, yarı az, yarı toxdur. Bu əllərimin, zəhmətimin, halallığımla çörək pulumu qazanırım. Allaha deyirəm, nə olursa, neçə maat olursun deyirəm, şükür ayal, əlhəmdülillah deyirəm, bugün bizə şükür. Bax, Quranan dostum. Xəstə qonaptıqa baxan kimi baxırıq. Əriyə baxırıq, əl vura bilmirik, 7 maat, 5 maat kilaz, 3 maat bu. Elərini görmüşəm ki, xarab pandoraları sumka yığıb aparırlar ki, evdə aparsın, nəyəsə istifadə edəsin. Bu çox azın azalıdır. Hələ kilazın dadını bilmirəm. Neftçilərdə qalıram, Allaha and olsun, mağazına borcum var. 50 metr həmin mağazından uzaq gəzirəm ki, görməsin. Hər şey çətindir, hər şey çətindir. Maşrut 30 qəpikdir. 1 kilo xiyar almaq istəyirsən, xiyarın kilosu 80 qəpik, 90 qəpik, hələ 1 manat 20 qəpik idi. 11 dəqiqə işləyə vaxtı, 11 dəqiqə pensiya alıb evində oturan var. Hər şey yuxarıda, dronla göründüyü kimidir. Yəni insanlar yaşayır yox, insanlar sürünür.